Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərini minatan və atıcı silahlardan yeni atəşə tutub. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Noyabrın 5-dən 6-sına keçən gecədən başlayaraq səhər saat 05:00-da Ermənistanın Bərd, Çəmbərək və Vardins rayonları istiqamətindən Azərbaycanın Tovuz, Gədəbəy və Daşkəsən rayonlarında yerləşən hərbi bölmələrimizin mövqeləri düşmən tərəfindən fasilələrlə atəşə tutulub.